Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Amerikalı aktyor Michael Madsen ağır itki ilə üzləşib. Big Island Azistinadan xəbər verir ki, aktyorun 26 yaşlı oğlu Hudson Madsen özünü güllələyib. Hudson'un cansız bədəni Hawaii adalarındakı evdə tapılıb. Araşdırma nəticəsində onun intihar etdiyi aşkarlanıb. Qeyd edək ki, Michael Madsen tanınmış rejissor Quentin Tarantino'nun Reservoir Dogs Kill 1-2, The Hateful Eight kimi filmlərində rol alıb.